Salam, Səbail rayonu 91 sayılı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Kimyada ən mühüm anlayışlardan biri kimyəvi element anlayışıdır. Element anlayışı haqqında ilk təsəvvürlər qədim Yunanlılarda meydana gəlmiş və bu tarixi fakt bizim eradan əvvəl 5-ci əsrdə baş vermişdir. O dövrdə qədim Yunanlılarda elementlər, torpaq, su, hava və od hesab edilirdi. Kimyəvi element anlayışını ilk dəfə 17-ci əsrin ortalarında İngilis alimi Robert Boyle elmə daxil etmişdi. Bundan bir əsr sonra, yəni 18-ci əsrdə digər İngilis alimi John Dalton kimyəvi element anlayışını maddənin atom quruluşu ilə əlaqələndirdi. O belə bir fərziyyə irəli sürdü ki, kimyəvi element atomların müəyyən növüdür. Element sözü Yunanca tərkib hissəsi deməkdir. Nüvəsinin yükü və ya protonlarının sayı eyni olan atomlar növünə kimyəvi elementlər deyilir. Hal-hazırda Mendeleyev kimyəvi elementlərinin dövrü sistemində 110 kimyəvi element mövcuddur. Sizcə bu kimyəvi elementlər neçə yerə bölünür? Bu kimyəvi elementlər metallar və qeyri-metallar olmaqla iki yerə bölünür. Onlardan 70-inə təbiətdə rast gəlinir. Kimyəvi elementlər təbiətdə sanki maddələr aləmini yaradır. Bu elementlərin əksəriyyəti insan orqanizmində böyük rol oynayır. Təqribən 25 kimyəvi element insan fəaliyyəti üçün vacib element hesab olunur ki, bu elementlərə bioelementlər deyilir. Bioelementlər iki yerə bölünür. Makroelementlər və mikroelementlər. Makroelementlərə karbon, hidrogen, oksigen, kükürt, fosfor, kalsium, magnezium, natrium, kalium, xlor elementləri daxildir. Mikroelementlərə isə mis, mangan, dəmir, sink, molibden, fluor, yod, selen, xrom, nikel, qalay və s. elementlər daxildir. İnsana bir gün ərzində makroelementlərdən 10 mg lazımdır. İndi isə gəlin izotop haqqında söhbət açaq. İzotop sözünün mənası eyni yeri tutan deməkdir. Məsələn, təbiətdə hidrogenin 3 izotopu var və başqa elementlərin izotoplarından fərqli olaraq hidrogenin izotoplarının xüsusi adları var. Hidrogen 1-1 protium, hidrogen 1-2 deuterium, hidrogen 1-3 tritium. Hər bir elementin izotoplarının fiziki xassələri fərqli, kimyəvi xassələri isə eynidir. Hal-hazırda 20 milyondan çox maddə mövcuddur. Bu maddələrin tərkibini və təsvirini asanlaşdırmaq məqsədi ilə gəlin kimyəvi elementlərin xüsusi kimyəvi işarələrindən istifadə qaydasını öyrənək. Kimyəvi elementlərin işarəsi onun keyfiyyət, yəni onun hansı element olduğunu və kəmiyyət xarakteristikasını, yəni verilmiş elementin bir atomunu müəyyən edir. İlk dəfə 1814-cü ildə İsveç kimyaçısı Berzelius kimyəvi elementlərin müasir işarələrini elmə daxil etmişdir. O, kimyəvi elementləri işarələmək üçün onların latınca adlarının baş hərfi və ya baş hərfi ilə sonrakı hərflərdən birini birlikdə götürüb istifadə etməyi təklif etdi. Kimyəvi elementlərin latınca adlarının hərfləri, kimyəvi işarələr və ya kimyəvi simvollar kimi qəbul edilmişdir. Eyni hərflərlə başlayan bir neçə element olduqda, onların adının baş hərfinə ikinci hərf və ya sonrakı hərflərdən biri kiçik hərflə qeyd edilir. Məsələn, natrium Na, litium Li, barium Ba kimyəvi işarələri ilə göstərilir. İndi isə gəlin, bəzi kimyəvi elementlərin həm latınca, həm də azərbaycanca adları və eləcə də onların kimyəvi işarələri ilə tanış olaq.
Bununla da biz sizinle kimyevi ilimin ve izotoplar mevzusuyla tanış olduk. Dikkatinize göre minnettarım.